Salam əziz şagirdlər. Uşaqlar, şəkillərə diqqətlə baxın. Nəyi görürsünüz? Şəkillərdə sizi narahat edən nə oldu? İnanıram ki, hər biriniz deyəcəksiniz ki, burada uşaqlara şiddət göstərilir. Uşaqlar ağır, uşaq ağır yük daşıyır. Yəqin ki, hər birinizin beynindən uşaq hüquqları pozulur kəlməsi keçəcək. Uşaqlar, bizim bugün oxuyacağımız mətndə uşaq hüquqlarının pozulması hallarına rast gələcək. Mətni oxumamışdan qabaq deyim ki, mətn Qavroş adlanır. Bu Qavroş mətni fransız yazıcısı Victor Hugo'nun Səfirlər romanındandır. Və qısa bir məlumat verim ki, əsərdə bir obraz olur. Bu obraz əvvəllər cinayətkar olub, həbsdə yatıb, lakin sonradan o insanlar öz günahını başa düşüb, insanlara əlindən gələn yaxşılıq etməyə çalışıb. Lakin polis məmuru istəmirdi ki, bu cinayətkar azadlıqda yaşasın. Onu hər yolla istəyirdi həbsə salsın. Bu əsərdə kimsəsiz uşaqlara, evsiz, eşiksiz, aç qalan uşaqlara da rast gələcəksiniz. Kazetta, Qavroş və s. İndi isə Qavroş mətnini oxuyacaqsınız. Qavroş mətninin qısa məzmunun haqqında isə belə deyim ki, Qavroş soyuq bir payız günü çöldə dayanmışdı. Görür ki, iki uşaq qaça-qaça bərbərxanaya girdi. Lakin bərbər əlində ülgüc bu uşaqları salondan qovdu. Uşaqlar ağlaya-ağlaya çölə çıxdılar, Qavroş onlara yaxınlaşdı, soruşdu nə olub və bildi ki, uşaqlar özlərinə yataq yeri axtarırlar, gecələməyə yerləri yoxdur. Və Qavroş onları özünün yaşadığı fil heykəlinə apardı və orada onlara gecələməyə yer verdi. Əziz balalar, siz bu mətndə sizə çətin olan sözlərini də seçin, sonra bu sözlərin izahını aydınlaşdıracağıq. Mətni əgər diqqətlə oxudunuzsa, mətninə aid suallara cavab verməliyik. Hadisələr nə zaman, harada baş verir? Hadisələr Parisdə, payız günlərinin birində baş verir. Uşaqlar niyə ağlayırdılar? Uşaqlar gecələməyə yer axtarırdılar. Uşaqların sahibsiz qalmağının səbəbi nə idi? Uşaqların sahibsiz qalmağının səbəbi o idi ki, onların valideynlərini polislər aparmışdı, qapılarını da bağlamışdı. Qavroş uşaqlara necə kömək etdi? Qavroş ac uşaqlara çörək aldı, verdi, onlara gecələmək üçün yer təklif etdi. İndi isə söz boğçasında olan sözlərin izahına keçək. Bərbər, saç və üz qırxan adam, yəni dəllək. Ülgüc iti bıçaqdır. Bu da tükü kəsmək üçün lazım olan alətin adıdır. Fitil qızdırıcı, müəyyən bir alışdıran alətlərdə, məsələn, lampada, şamda olan qatran, ip deməkdir fitil. Həsir müəyyən bitki liflərindən, qamışdan hazırlanan yeri salınmaq üçün məmulatdır. Kuramal sürünənlər sinfinə aid olan ilana bənzər ayağı olmayan kərtənkələdir. Zərif, yüngül, sakit küləkdir, yel deməkdir. Çağa isə körpə uşaq deməkdir. İndi isə çi tapşırığını yerinə yetirək. Nöqtələrin yerinə söz boğçasındakı uyğun sözləri əlavə edib cümlələri oxuyun. Söz boğçasındakı sözlərin izahını bilən hər şagird bu tapşırığı asanlıqla yerinə yetirəcək. O otların arasında kimi sürünürdü?
Əlbəttə ki, burada koramal sözü olacaq. Buğutların arasında koramal kimi sürünürdü. Bacım qorxudan çağa kimi ağlayırdı. Şüşənin kənarı əlimi ülgüc kimi kəsti. Növbəti tapşırıq, çi tapşırığı. Nə üçün uşaqlar qavruşa xilaskar kimi baxırdılar? Əlbəttə ki, qavruş özü də kimsəsiz, atasız, anasız uşaq olmağına baxmayaraq, o, həmin iki uşaqdan daha böyük idi və o artıq öz fərasəti ilə Parisin mərkəzində fil heykəlində özünə sığınacaq düzəltmişdi və o uşaqlara həm yemək verdi, o uşaqlara həm çörək verdi, qarınlarını doyuzdurdu, həm onları dayaq oldu, uşaqlar qorxurdular. O dedi ki, qorxmayın, mən sizin yanınızdayam. Həm onları gecələmək üçün öz evinə apardı və s. Yəqin ki, siz də daha başqa xüsusiyyətlər deməklə qavruşa niyə üçün xilaskar kimi baxdıqlarını söyləyə bilərsiniz. Əziz balalar, dərsimiz bu qədər. Sağ olun.